Tural bəy, bu müraciəti imzalayanlardan biri də sizsiz. Maraqlıdır. Biz düzü bəzi məqamları vurğuladıq. Tam detalları və vacib istiqamətləri bir daha tamaşaçıların diqqətinə çatdıraq. Və sizcə bu müraciətə hansı reaksiya gələcək? Siz qeyd etdiyiniz kimi, keçən ilin 22 dekabr tarixində Fransa prezidentliyə namizədlərdən sayılan və Respublikaçılar Partiyasının üzvü olan və hazırki prezident Macronun əsas rəqibi olan Valeri Pekres qanunsuz və gizli şəkildə Azərbaycanın Qarabağ bölgəsinə, Xankəndinə səfər etmişdir. Və səfərdə siz qeyd etdiyiniz kimi onu bəzi tanınmış siyasətçilər, Fransa yəni ki səviyyəsində tanınmış insanlar müşahidə etmişdilər. Və Valeri Pekres öz qanunsuz və gizli səfərindən sonra Fransaya geri dönərək daha da qəbul edilməz Azərbaycan xalqına, hökumətinə qarşı istiqamətlənmiş bir sıra açıqlamalar vermişdir ki, biz Azərbaycan ictimaiyyətinin nümayəndələri, qeyri-hökumət təşkilatının üzvləri, hüquqşünaslar və müstəqil deputatlar bir yerdə bugün Fransa prezidenti Macrona bununla bağlı etiraz məktubu ünvanladıq və məktub şəxsən tərəfimizdən Fransanın Azərbaycandakı səfirliyinə təqdim edildi. Pekres qeyd etdiyimiz kimi qəbul edilməz mesajlar səsləndirmişdir. İlk növbədə Pekresin bu hərəkəti Azərbaycan qanunlarını, konstitusiyasını və Fransa-Azərbaycan arasında olan münasibətləri pozur. Bildiyiniz kimi Azərbaycan tərəfindən heç bir qurum, heç bir şəxs Valeri Pekresi Azərbaycana dəvət etməmişdir və o qanunsuz şəkildə Qarabağa gəlmişdir və öz prezidentlik kampaniyasını sual olunur ki, nəyə görə Fransadan kənarda və dəvət edilmədiyi bir yerdə həyata keçirmişdir. Bu birinci məsələ. İkinci məsələ, Valeri Pekres nəinki Azərbaycan qanunlarını, beynəlxalq hüququn qanunlarını, norma və prinsiplərini və xüsusilə də Fransanın öz qanunlarını pozmuşdur. 1993-cü ildə Fransa ilə Azərbaycan arasında dostluq və əməkdaşlıq haqqında müqavilə imzalanmışdır. Həmin müqaviləyə görə Fransa Azərbaycanın və Azərbaycan da Fransanın ərazi bütövlüyünü qarşılıqlı tanıyırıq. Biz əməkdaşlıq və dostluq münasibətlərini qurmaq istəyirik. Pekresin bu kimi hərəkəti bu dostluq münasibətlərinə böyük xələl gətirir. Üstəgəl Pekres erməni diasporunun, Fransadakı bəzi erməni çevrələrinin əlində bir alət olaraq istifadə olunur və Fransaya geri döndükdən sonra, Qarabağ bölgəsindən qanunsuz səfər etdikdən sonra bir sıra açıqlamalarında Pekres hətta Ermənistan-Azərbaycan münasibətlərinə, keçmiş münaqişəyə ən pis cəhət odur ki, dini bir don geyindirməyə cəhd etmişdir. O, məlum olduğu kimi, Ermənistanın Azərbaycana qarşı olan ərazi iddialarına dini don geyindirməklə, ümumiyyətlə, məsələni, diqqəti əsas məqamdan yayındırmağa cəhd edir. Azərbaycana qarşı, Azərbaycan dövlətinə qarşı ədalətsiz və qəbul edilməz mövqe tutur ki, bu da bizim yəni fikrimizə görə Yelisey sarayına iddia eləyən bir şəxs kimi, yəni Fransa prezidenti olmaq istəyən bir şəxs kimi qəbul edilməz bir haldır. Çünki Pekres ümumiyyətlə adi hüquq təfəkkürü düşüncəsi olmayan, beynəlxalq hüquqdan heç anlayışı olmayan, yəni ümumi hüquqi əlifbaya sahib olmayan, bilikləri bilməyən bir şəxs kimi bax bu hərəkətləri ilə çox böyük bir səhvlərə yol vermişdir. Bundan əlavə, yəni erməni diasporunun əlində də alət kimi istifadə olunması tamamilə göz önündədir. Bu adam sual olunur ki, birincisi Fransa seçicilərinin marağına xidmət eləyir, yoxsa hansısa şəkildə erməni diasporunun xidmətindədir. Və bu məsələ də biz Fransa prezidenti Macrondan tələb edirik ki, bu məsələlərə izah verilsin, açıqlama verilsin.